Zülmə eğilməyən başı nizədə gəzdirər fələk, əyalını əsir edib ətavra düzdürər fələk. Özü baxşılatdırmaq istəyirsən, Allah-u Teala deyir, oruç tut günən bir ay Ramazan vermişəm sənə. Bu mübarək Ramazan ayında özü bağışlatdıra bilməmsənsə, dedi, daha ondan sonra avqustdan, sentyabrdan, eylüldan, temmuzdan bir şey gözləmə yenə. Mən mübarək Ramazan vermişəm sənə. Və elə bir ay vermişəm ki, aldığın nəfəs ibadətdir. Otur təfəkkür elə də. Otur özün üçün plan qur günəndə və ələl xüsusda bu gündən başlayır da əhya gecələri. Yəni qədir. Qədir, qədir qiymətli gecədir. Adı niyə əhya qoyurlar? Əməllərinin birinin adı əhyadır. Yəni oyaq qalırsan. Əhya diri deməkdir, oyaq deməkdir. O gün oyaq qalırsan sən. O əmələ görə o qədir gecəsinə əhyadır deyirlər. Əməllə tanındı. Əslində gecənin adı qədir gecəsidir. Quran ayəsində də qədir gecəsi deyir, əhya demir. Əməllərinin birinin adı əhya olduğuna görə, yəni oyaq qaldığına görə, hansı gecə? Oyaq qalınan gecə. Yaxşı, hindi bilinmir hansı gecədir. Bu üç gecədən biridir. Daha yaxşı, Allah-u Teala sənin onsuz da himmət və, yəni hərəkət və, cəhd eləmək və qiymət verir də, mükafatı ona verir də. Üçündə də oyaq qalırsan ki, görəsən bulan üçündən hansı biridir. Güya dəqiq birini bilsəydin, nə eləyəcəkdir? Üçün bilib nə eləmsən, birin bilib nə eləyəcəksən, məsələn. Və bütün gecən qal ginən, bütün Ramazan ayını qal gecə oyaq. Məsələ o da elə, məsələ təfəkkürdür. Əməllərinə baxırsan, əməllərinə bax. İstiğfar deyir. 70 dəfə deyim, əstəğfirullahı, 100 dəfə, 200 dəfə deyim, 500 dəfə deyim, 10 dəfə deyim, amma təfəkkürlə deyim. Rəqəm dalıyıcan getmə, düz deyir, o da şərtdir, 100 dəfə demək var. Var, olmağına var, amma əsas təfəkkürdür. İstiğfar həmin o bəni İsrailun o hiddətun məsələsidir. İstiğfar nə demək? Allahdan bağışlanmaq istəmək. Əstəğfirullaha. Rəbbi və tubi iləyə. Rəbbim olana Allah bağışlasın məni. Ona tərəf yönəlirəm. Ətubi iləyə tövbə sözünə. Ətubi iləyə ona tərəf yönəlirəm. Bilirsiniz nə deməkdir? Yəni tövbə eləyirəm. Əhya gecəsinin, qədir gecəsinin əməllərindən də biri o 100 dəfə istiğfar bilirsiniz nə deməkdir? Tövbə. Otur tövbə elə. Sövbə deyir ki, mən tövbə eləməmişəm. Böyük şey eləmişsin. Tövbə eləməsən də bəstə. Fəxir bilir, tövbə zad eləməmişəm, amma namaza gəlmişəm. Tövbə Allahdan bağışlanmağı istəməkdir. İstəmirsən Allah sənə bağışlasın. Bu azğınlıq deyir, tövbə eləməmişəm nə deməkdir? İnsan tövbə eləməlidir, bağışlanmağını istəməlidir. Bu gecələr, bu üzümüzə gələn gecələr, o gecələrdir ki, bundan yerə əlvi çəkməyəsən. Özü bağışlatdırmamış səhər açmayasan. Yalvarmalısan, ağlamalısan ki, bağışda bir əlamət göstər ki, səni bağışladım. İsrarla istəyəsən. Allah sevir israrla istəyən bəndəni. İsrarla, əl çəkməyəsən istəyəsən. Və bunu da hala getirən duadır, duanı məşq eləyin. Oturun, bir dənə qələm götürün, kağız götürün, öz duavızı. O şablon dualar var, sənə aslan əllərimizi naümid sinəmizə qaytərmə, bu var, bunlar şablon, bunlarda işimiz yoxdur. Sənə aslan əllərimizi sinəmizə naümid qaytərmə duası var, gözəldir, öpürəm, qoyuram gözümüzə. Sən özündür bir dənə. Otur, öz həyatıva bax, özvə bax, Allahva bax. Bir dənə bax ki, nə? Özvə uyğun bir dənə dua ettiyinə. Demirəm ki, sən otur şeir yaz ki, nə? Deməyəm, romantik cümlələr yaz yine. Özün nəsən, nə boydasan və Allahın necə bilirsən, əybi yox, yaz. Yaz özün üçün bir dənə dua hazırla. Bu da mənim ibadət həyatımın duasıdır. Budur da, ortalığa bir şey çıxar. Əl-əl-əsələm, bax, dualardır, kumel duası, nə bilim nə, baxırsaq, dualara bax. Bu Peyğəmbərimizin duası.
اللهم ادخل الى اهل القبور السرور. Başlayır özlərdən başlayır. Diqqət eləyirsən. O adamlardan başlayır ki, olan da yerə əli çatmır da, olan heç bir kömək. Onlar heç bir özləri üçün savab qazana bilmirlər. Birinci başlayır köməksizlərə, diqqət eləyirsən. Allahumma, ey Allahım, adxil, daxil elə, əhlil quburu sürur qəbirsanlığı, qəbirsanlığı əhlini şadlığa, yəni ki, onlardan o əziyyəti götür günə. Ki, onlar özləri üçün heç eləyə bilmirlər, oradan başlayır. Sonra gəlir Allahumma, ağni kulle fəqir. Hə? İkinci o deyil. Allahumma, ağni kulle fəqir. Hamısını, bütün fəqirləri qəni elə. Hamısını deyir, ha? Allahumma, ağni kulle fəqir. Hər şey maddi götürməyir də, bunun mənəvi tərəfi də var da. Allah Teala qənili biz o cür başa düşürük ki, yaxşı pul olsun. Filan keç çöğür oldu. O cür yox. Yaxşı pul ol, pul tutdu filan yerdən. Yox, o da yox. Qəni elə. Qəni bilirsən nədir? Ehtiyacı yoxdur, başqa şey ehtiyacı yoxdur bunun. Yaxşıdır. Bir kifayət eləyir bunu. Razı salır bunu. Azla qani olanlar var. Əladır. Hər şey əladır. Bütün fəqirləri qəni elə. Duaya var. Özü bütün kullə fəqir. Allahümme şfi kullə ca. Bütün acıları doydur günən Allah. Tək qarnı aclardan yedmir. Gözü aclardan yedir sövbə. Zamanın o gözü də doysun. Allahümme qsü kullə üryan. Bütün o qiymi olmayanları Allah giyindir yenə. Tək libası olmayanlardan gedmir, özünü çöldə qoyanlardan da gedir şöhrət. Allahümme qsü küllər. Allahümme qdədəynə küllümədin. Allah hamının borcunu ödəyinə. Nə qədər ki borclar var, maddi borc var, mənəvi borc var. Qiyamətdə aləmdə gecək bir-birinə. Onun bunda haqqı qaldı, bunun onda haqqı qaldı. Allah da deyir ki, insan-insan üçün haqqın keçməsi mən bağışlamayacağım. Gəl düş bulanı dalıcan. Qeybət eləmə də. Bu duanı eləyəndə boşu düşürsən ki, qeybət eləmək olmaz da. Eləmə də nə olub, nə ölümdür ki? Kimin qeybətini eləyirsən? Zəhlən gedən adam. Xoşun gedən adamı qeybətini eləmirsən ki? Zəhbi adamdan zəhlən gedir, onun da qeybətini eləyirsən. Qiyamətdə də göndəricilə o zəhlən gedən adamı qapısına ki, gedin buna yalvar, buna halallıq al. Sənə lazım idi bu. Onsuz da ilanın deyir, yarpısına zəhərsiz gelir, gelin bunun qapısına ki, sənlə bağışlı ilə məni. O da qoysun özün naza. Lazım idi sənə bu. Təfəkkür ancaq din səndən təfəkkür istəyir. Bağışlanmağı da təfəkkürlə istə. Səcdəvi də təfəkkürlə elə. Duanı da təfəkkürlə elə. Bu təfəkkür sənə özünü tanıtdırar. İnsan da özünü tanıyanda kimi tanıyar? Allahını tanıyar. Allah biz onlardan qərar versin inşallah.